Hoş gördük değerli izleyiciler. Hal-hazırda biz adını Qafqazın ən böyük ticaret alış-veriş bazarı koyan Sədərək Ticaret Mərkəzindəyik. Deməli, bura bizi gələndə, mənim işim var idi bugün burada. Ümumiyyətlə, nizamsızlıq var. Maşınlar harada gəldi, saxlanılır. Bunu bilirsiniz də, yəqin ki, girib bir yeri tapmaq çox çətindir. Burada məni görən sahibkarların çoxu tanıyır və gizlicə mənə xahiş elədilər ki, bir məsələni istimailəşdirəm. Amma adların çəkilməsini istəmədilər. Deməli, bura giriş-çıxış bilirsiniz ki, bazara yəni xüsusi şlaqbaumlar qoyulubdur. Oradan girib çıxırlar və çıxanda 50 qəpik pul ödəyirsən. Və bunun heç bir uçotu, vergi hesabatı aparılmır və parklanmaya görə də Bakı şəhərində bir riski tariflər müəyyənləşməyib. Bu pul birbaşa sahibkarların, buranın yiyələrinin cibinə gedir. Bu başqa məsələ. İndi yeni bir metod tətbiq edirlər. Artıq şlaqbaumlar quraşdırılır və sahibkarlara bildiriblər ki, növbəti ildən onlara kart paylanacaq. Yəni, onlar hamı kimi 50 qəpik verib içəri girməyəcəklər. İndi sahibkarlar da gəlir maşını saxlayır, çıxanda 50 qəpik verir. Yəni, buradakı sahibkarlar bildirirlər ki, nə bilim, sahibkar pulu ayrı, icarə pulu ayrı. Yəni, kifayət qədər burada baha bir alver gedir. Yəni, onlardan kifayət qədər baha, çox bahalı bir rüsumlar tutulur və üstəlik də ki, bu məsələnin də hələlik pulu deməyiblər, amma kart paylanacaqlarsa, ayrı dayanacaq olacaqsa, mütləq mənada aylıq o icarənin üstünə dayanacaq pulu da gələcəkdir. Yəni, bunu mənə xahiş elədilər istimailəşdirin və mən də istimailəşdirirəm. Ümumiyyətlə, bu bazarda sahibkar haqları kobud şəkildə pozulur. Bu media nə qədər yazırsa da, bununla bağlı kifayət qədər şikayət olsa da əlac tapılmır. Təşəkkür edirik.